Bizim çok geniş miqyaslı işlerimiz sırf təbiətin mühafizəsi ve meşeleşme, ağac ekme aksiyalarından müşahidə olunur ve çoxlu ağacların əkilməsi həm hayata keçirilir, həm də ilin sonuna qədər hayata keçiriləcəkdir. Bugün Ağdam rayonunda bizim ümumi liderimiz Heydər Əliyevin xatirəsinə, onun yübileyinin birlikdə ağac ekme aksiyasında iştirak edirik. Biz Ekologiya ve Təbii Sərvətlər Nazirliyi, Anama ve Dövlət Turizm Agentliyi ile bir yerdə Azərbaycan Respublikası Prezidentinin Qarabağ İqtisadi Rayonunda, Qarabağ İqtisadi Rayonunun işğalda zolmuş ərazilərində xüsusi nümayəndəliyin əməkdaşları ilə bir yerdə ümumi ağac ekme, yaşıllaşdırma tədbirini keçirdik. Ağdam Sənaye Parkının yanında 1 hektar əhatə edən torpaq ərazisində 500 iynə yarpağlı ağac ekildi. Bina Təmizləmə Agentliyinin kollektivi də bu tabii şərəf bildi ki, bu aksiyada iştirak etsin. Qeyd olunduğu kimi Ağdam rayonu dirçəlir, Ağdam rayonu bərpa olunur, Ağdam rayonunda bina təmizləmə işləri həyata keçirilir. Ümumilikdə 2 il ərzində Ağdam rayonunda 18 min hektara yaxın ərazi təmizlənəcəkdir bu ilin sonuna qədər və bu işlər davam etdirilir.